tarixi qələbəmizin təmin edilməsi məqsədlərinə xidmət edən bizim silahlı qüvvələrimizin, müdafiə qabiliyyətimizin daha da möhkəmləndirilməsi, dövlətimizin milli təhlükəsizliyinin gücləndirilməsi, işğaldan azad olmuş ərazilərdə hərbi hissələrin yerləşdirilməsi, eyni zamanda dövlət sərhədimizin bərqərar edilərək etibarlı qorunması məqsədləri üçün, həmin ərazilərdə ictimai əsayişin qorunması məqsədləri üçün dövlət büdcəsində müdafiə, dövlət büdcəsinin müdafiə və milli təhlükəsizlik xərcləri prioritet xərc kimi qəbul edilərək, yəni bu məqsədlərə növbəti ilin büdcəsində dövlət 4 milyard 990 milyon manat məbləğində vəsaitin ayrılması nəzərdə tutulur. Bu isə dövlət büdcəsi xərclərinin 15%-nə bərabərdir.